Salam. Bugünkü dərsimizin mövzusu belgeyimlərinə aiddir. Düz ətəyin zəncir bənd istifadə etməklə modelləşdirilməsi modelidir. Ətəmizin hazırlanması üçün arət və avadanlıqlarımız həmsəh kim ölçü lenti, təbaşir, xətt keçlərimiz, ölçülərimiz götürülən dəftərlərimiz, eskizimiz və qaşımızdır. Ə ölçülərimiz bildiyiniz kimi, ətəklərin hazırlanmasında əsasən 3 ölçü götürülür. Bel dairəsi, oturacağı dairəsi və məmlatın uzunluğu. Bu modelimizdə sadəcə olaraq bir dəyişiklik var ki, üst hissədən kəsimi olduğu üçün biz kəsimin məsafəsini də götürürük. Bununla da 4 məsafə götürülür. Modelləşdirmədə isə biz parçamızın orta hissəsində diz qapaqlarının məsafəsində kəsimlər eləyəcək və kəsimlərin arasına belə dekorativ görünüşə malik olması üçün zəncirbənddən istifadə edəcəyik. İlk növbədə biz zəncirbəndimizin tikişi üçün 2 sm məsafədə kətimizi çəkirik. ondan sonra oturacaq məsafəsini qeyd edirik. Oturacaq məsafəmiz 102 sm, dörddə biri 25.5 sm. Onun üzərinə gəlirik 2 sm yan tikişi üçün, 1 sm isə əlavə pay veririk. Parçamız dartılan deyil, tekstil parçadır. Ona görə biz əlavə pay verməliyik ki, rahatlıq olsun. Bunun da də deməli 25,5 + 3 sm, 28,5 sm bizim oturacaq məsafəmiz oldu. Bel məsafəsi, bel dairəsi 82 sm. Onun 1/4-i 20,5 sm, 3 sm qarsaq payı, 2 sm tikiş payı. Beləliklə 25,5 sm, yarım santimetr də boşluq üçün veririk. Deməli, 26 sm məsafədə biz belimizi qeyd etmiş oluruq. Əyri xətt keçimiz vasitəsilə biz xəttimizi çəkirik. Oturacaq məsafəmiz 29 sm idi. Acca qələmətək forması vermək üçün biz 1,5 sm-dən az götürürük və beləliklə 27,5 sm məsafədə qeyd etmiş oluruq və nöqtələrimizi birləşdiririk. Qarşıq məsafəsi qoyulur. 26 sm-in orta nöqtəsini tapırıq, 13 sm və 1 sm zəncirbən tərəfə yönəldirik və qarsaxın orta nöqtəsini tapırıq. Beləliklə 1.5 sm sağ və sol tərəfə qeyd olunur və qarsaxın uzunluğu 12 sm qoyulur. Beləliklə qarsax uzunluğu qeyd olundu və nöqtələrimiz birləşdirilir. Bizim parçamız dartılmayan olduğu üçün mütləq sürətdə zəncirbənd məsafəsində 1 santimetr məsafədə daxilə çəkməliyik. Bu bizim zəncirbəndin boş olmasını qarşısını alacaqdır. Normal formada bədənə oturacaq. Beləliklə arxa hissə hazırdır. İçimizi həyata keçiririk. və kəsim hissəmizi qeyd edirik. Qeyd etdiyimiz kimi bizim kəsimimizin məsafəsi 17 sm-dir. Tikiş paylarını nəzərə alaraq 19 sm qeyd edərək xəttimizi çəkirik. Bel məsafəmizi qeyd edirik. 20,5 sm üzərinə 3 sm qarsaq payı və 2 sm e, tikiş payı gəldikdə 5 sm 25,5 sm e, nəzərə alsaq ki, parça dartılmayanda yarım sm də onun üçün verlik. Oturacaq məsafəmiz 25,5 sm, 1 sm artıq boşluq üçün, 2 sm tikiş payı. 3 gəldikdə 28,5 sm edir beləliklə xəttimizi çəkirik. Və qarsaqımızı qeyd edirik. Qarsaq üçün həmişəki kimi 26 santimetrin orta nöqtəsi 13 santimetr və 1 santimetr orta xəttə doğru çəkirik və hər iki tərəfdən 1.5 santimetr qarsaq payımızı qeyd edirik. Uzunluğu 10 santimetrdir. Arxaysiyədən fərqli olaraq 12 santimetr qar sağın orta nöqtəsi və beləliklə xəttimizi birləşdiririk. Kəsimimiz hazırdır. Bundan sonra 50 santimetr qeyd etməliyik. Biz ürgü kimi öz kəsimimizi istifadə edə bilərik. Yerləşdiririk və oturacaq məsafəmiz artıq vardır burada. Nəzərə alsaq ki, biz modelləşdirmək istəyirik. Modelləşdirmə zamanı bizim diz qapaqlarının üzərinə tikişlərimiz gedəcək və tikişlərin arasında belə bir zəncir bənd tikiləcək və bir modelləşdirmə funksiyası həyata keçiriləcək. Bunun üçün biz qarsaq məsafəsindən eyni məsafədə 12 sm bizdə məsafədir. Tikiş paylarını nəzərə alaraq 13 sm yarım məsafədə qeyd edərək xəttimizi çəkirik. Və tikiş paylarımızı nəzərə alsaq, bizim zəncirbəndimizin daxil olduğu məsafəyə hər iki tərəfdən 1 santimetr 1 santimetr artırılır və demək ki, bizim yan tikişimiz 2 santimetr artacaqdır. O məsafəni qeyd edirik. Və xəttimizi çəkirik. Bu mövada biz biçimi tamamlamış oluruq. Artıq kəsimli etəyimizin baxyalama tikisinə hazırlaşırıq. İlk növbədə tülkəsli qaydalara riayət olunmalıdır və beləliklə kəsim hissənin baxyalamasından başlayırıq. Deməli biz bütün hissələri baxyalamad kişini hazırladıq. Bizim tək köbələrimiz qalmışdır. Köbələrimizə isə parallel olaraq yapışqanlı materialdan hissələr hazırlayıb kəsmişik və onlar kənarları baxyalamad kişi ilə sabitlənəcək və istinəmləşdirmə əməliyyatında bütülənəcəkdir. Artıq bax yalama tikişlərimiz bitdiyinə görə biz universal tikiş maşınında birləşdirici tikişlərimizə keçə bilərik. Universal tikiş maşınında işləyərkən mütləq sürətdə təhlükəsizlik qaydalarına riayət olunmalıdır. İlk növbədə biz qarsaxları tikirik, ön və arxa hissədə və sonra aşağı hissənin birləşdirici tikişlərini tamamlayacağıq. Biz birləşdirici tikişlərimiz üçün artıq hazırıq və ön hissənin 2 hissəsini, yan hissə və orta hissəni üst-üstə qoyaraq arasına dekorativ gözəllik yaratmaq üçün hazır qoyduğumuz zəncir bəndi yerləşdiririk. Və kənarından 1 sm məsafədə tikişlə tikirik. Artıq üst tikişimizi tikdiyimizə görə biz arxa hissənin zəncir bəndini tikə bilərik. Artıq ön və arxa hissəmiz hazır olduğuna görə yan tikişlərini 2 sm məsafə qoymaqla tikməyə başlayırıq. Artıq yan tikişləri də tikildiyinə görə biz Əkin hissəni qatlama tikişini eləyəcək. Bunun üçün parçağımız nazik olduğu üçün biz 1.5 2 sm məsafədə qatlayaraq universal kiçik maşlumuzu tikəcək və son olaraq hazırlanmış köbələrimizi bel hissəyə tamamlayacaq. Artıq biz yarım santimetr məsafə qoyaraq köbək və bel hissəni birləşdirdik və daxilinə çevirdik. Künclərimizi artıq qalan hissələrini kəsirik, qalınlıq yaratmasın deyə və çeviririk. Artıq daxili tikişimizi tikdiyimizə görə yan tikişləri ilə köbəyin tikişini Bəndi ləmək tikişi ilə tamamlayırıq. Tikişimiz bitmişdir. Ütü masamıza keçə bilərik. Artıq tikişlərimiz bitdiyinə görə biz istinəmləşdirmə əməliyyatını həyata keçiririk. Bütün tikişlərini istinəmləşdirmə əməliyyatı ilə ütülürük. Artıq istinämləşdirmə əməliyyatımız sona yetmişdir. Modelləşdirilmiş düzətəyimiz artıq hazırdır.